Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə 92-170 marşrutlarından 300-400 metr məsafədə 2 sotun içində, belə deyək, 2 sotun içində 4 otaqlı bir həyətimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, bax bu evlər hamısı bayaqdan çəkirəm. Neçə dənə evdir, yan-yanadır, hamısı qiymətləri münasibdir. Demək, yoldan da, demək olar çoxu, yolun çoxu da asfaltdır. Hörmətli izləyicilər, nəzərdə çatdırıram bu ev satış üçün də tikilsə də yenə qeyd edirəm. Tam standartlara uyğun, fundamenti, kəmərə atılmış bir evlərdir. Bak, gördünüz kimi, evin... Yan tərəfləri hamza açıqdır, sol tərəfə açıqdır. Bu da evin xarici görünüşüdür, fundamentli, kəmərdir, vurulub. İstədiyiniz vaxt yoxlatdıra bilərsiniz. Yəni bu evləri biz tam çəkişdə bütün məlumatları sizə təqdimatda deyirəm. Bura həyətiyanın sahəsidir. Həyətin tam etdaşları vurulub veriləcək. Evin rəngi indi yüngülvarı vurulub. Yenə də evin içində hal-hazırda təmir işləri gedir. Aboylar da vurulub təpil veriləcək. Yəni belə vəziyyətdə hal-hazırda da yenə də gəlib özünüz də aboyların qapılarını özünüz seçə bilərsiniz. Buradan qalxırıq yuxarı. Burada balkon hissəsidir. Oturmaq üçün burada bir ev sahibi şərait yaradıb. Həyətiyanın sahəsində normal, geniş, yəni maşın, 2 maşınlıq girən həyəti. Keçən indi evin için proyektlerle tanış olalım. Demek buradan daxil oluruq evin dəhliz hissəsinə. Dəhlizi rahat 150-160 enidir. Yuxarı tavanları çəkirəm. Burada aboy, bir də qapılar, bir də pollar qalıb, hörmətli izləyicilər. Girən kimi burada sağ tərəfdə qonaq otağıdır, zaldır. Pəncərələri işıqlı, şəbəkəli pəncərələrdən istifadə olunub. Aboylar da yenə özünüz də gəlib, istədiyiniz vaxt seçə bilərsiniz. Özünüz övünə yığdıra bilərsiniz. Buradan sol tərəfdə mətbəx, hörmətli izləyicilər. Mətbəx haradasa 12-14 kvadratlıq olar. Orada birbaşa balkondan çıxış bir qapısı var, pəncərədən birbaşa. Gördüyünüz kimi buranı da yenə aboylar da vurulacaq. Qapılar da, yəni özləriniz də, yəni müştərilər hər biri seçə bilər. Burada sağ tərəfdə, sol tərəfdə burada bir yataq otağıdır, hörmətli izləyicilər. 14 kvadratlıq bir yataq otağıdır. Sağ tərəfdə burada uşaq otağıdır. 19-10 kvadratlıq bir uşaq otağıdır. Sonda da burada yenə bir yataq otağı var. 4 otaqlıdır. Buranın da yəni aboyları zədir, hamısı nə varsa vurulub veriləcək. Sonra buranın da dəhlizin sonunda bura sanuzel hissəsidir. Yəni hamamla santar qovşağı bir yerdədir. Hörmətli izləyicilər, aksesuarlar qiymətin danışıqdan asılıdır. Yəni onlar qiymətlərdə çox qiyməti danışıqdan çox təsir eləyir. Yəni, bunları nəzərdə çatdırıram ki, hörmətli izləyicilər, yəni hər kəsə ətraflı xəbəriniz olsun. YouTube-da seç alanlaş kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Bunu nəzərdə çatdırım ki, yəni kodlar mütləq götürmək lazımdır. Kimlərsə evləri satmaq istəyirsə 055-389-38-08 nömrəsi ilə əlaqə saxlayın. Evləri satılmağına köməkliyi göstərə bilərik. Əlavə TikTok və Instagram səhifəmiz Sosial Altxat Əmlak səhifəni takip edərək orada evlərimi izləyə bilərsiniz. Hörmətli izləyicilər, bu evin də qiyməti 85 min manatdır. Real alıcı olsa endirim olmağına olacaq. Aksesuarlar hamısı qiymət danışığından asılıdır, hörmətli izləyicilər. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrini versin. Amin.